Fransa. Buraxılışımız davam edir. BMT-nin Ərzaq və Kənd Təsərrüfat Təşkilatı FAO ilə ölkəmiz arasında indiyədək 53-ə yaxın layihə həyata keçirilib. Əldə olunan uğurlu nəticələr isə əməkdaşlığın yeni mərhələyə qədəm qoymasına təkan verir. FAO Azərbaycan tərəfdaşlıq proqramının açılışında bu barədə məlumat verilib. Ölkəmizdə ərzaq təhlükəsizliyinin və kənd təsərrüfatının inkişafının təmini istiqamətində həyata keçirilən tədbirlərdən biri də yeni iqtisadi münasibətlərin formalaşdırılmasıdır. Artıq bu sahənin idarəetmə strukturu müasir dövrün tələblərinə uyğun olaraq qurulub. FAO Azərbaycan tərəfdaşlıq proqramının açılışında bu barədə məlumat verildi. Aqrar sahənin ölkənin qeyri-neft sektorunda prioritet sahələrdən biri olduğunu deyən kənd təsərrüfatı naziri İnam Kərimov bildirdi ki, FAO ilə əməkdaşlıq çərçivəsində həyata keçirilən proqram və layihələrin ölkədə bu sektorun modernləşdirilməsi və davamlı inkişafında mühüm töhfələr verir. İndiyədək FAO ilə birlikdə 53-ə yaxın layihə həyata keçirilib. Hazırda 6 layihənin icrası davam etdirilir, 4-ünün isə yaxın müddət ərzində icrasına başlanılacaq. 4 layihəmiz şu anda həyata köçmüş durumda. Bunlardan biri aqrar məşğulluğun yüksəltilməsi, artırılması amal layihəmiz. Dayanıklı qoyunculuğun inkişafı və dəyər zəncərinin yaranması ikinci layihəmiz. Hayvandarlıqda məhsuldarlığın artırılması konusunda çalışma yapacağız. Dördüncü layihəmiz isə hastalığa dayanıklı kartof tohumculuğunun geliştirilmesi. Qurumun Avropa və Mərkəzi Asiya üzrə regional direktoru Vladimir Rahmanin bildirdi ki, kənd təsərrüfatının inkişafında atdığı addımlarla Azərbaycan digər ölkələr üçün nümunədir. Ekologiya və Təbii Sərvətlər Naziri Muxtar Babayev FAO ilə birgə həyata keçirilən layihələrə toxundu. Qida Təhlükəsizliyi Agentliyinin sədri Qoşqar Təhməzli isə məhsuldarlıq və ixrac potensialının gücləndirilməsinin vacibliyini vurğuladı. Bildirdi ki, bu ayın sonundan agentliyin mütəxəssislərinin qısa müddətli təlim proqramlarına başlanılacaq. Birləşmiş Millətlər Təşkilatının ölkəmizdəki rezident əlaqələndiricisi Qulam İsaqzayı və digərləri dedilər ki, bu proqram çərçivəsində Azərbaycan donor ölkə kimi layihələrin maliyyələşdirilməsinə həyata keçirən ölkələrdən birinə çevrilib. Səmaya Quliyeva, Cəfər Qasımov, xəbərlər. Biznes ilə məşğul